Çində virusa yoluxduğunu yoxlamaq üçün yeni proqram yaradıldı. Çində koronavirusa yoluxduğunu yoxlamaq üçün xüsusi bir tətbiq istifadəyə veriləcək. Proqram Çin Dövlət Səhiyyə Nazirliyi mütəxəssisləri, Çin Elektronikanın Elmi Texniki Korporasiyası və Çin Dövlət Şurasının birgə dəstəyi ilə yaradılıb. Verilən məlumata görə tətbiqin hazırlanmasına nazirliyin inkişafında iştirak edənlər, həmçinin Nəqliyyat Nazirliyi, Mülki Aviasiya İdarəsi və Çin Dəmir Yolu Korporasiyası iştirak edib. Tətbiqə giriş yalnız qeydiyyatdan keçmək üsulu səbəbindən Çin vətəndaşları üçün mümkündür. Belə ki, şəxs xüsusi təhlükəsizlik kodunu yazıb telefon nömrəsini istifadə edərək qeydiyyatdan keçir. Bundan sonra istifadəçi əsl adı və şəxsiyyət vəsiqəsinin nömrəsini daxil edərək öz şəxsiyyətini təsdiq etməlidir. Tətbiq xarici vətəndaşlar üçün işləməyəcək. Proqramın köməyi ilə istifadəçilər son 14 gün ərzində səyahət etdiyi qatarda, təyyarədə və ya avtobusda infeksiya hallarının qeydə alındığını yoxlaya bilərlər.